Azərbaycanın paytaxtı Bakı şəhərindən kənarda yerləşən yeganə özəl ali təhsil ocağı. Söhbət 1999-cu ildə fəaliyyətə başlayan Naxçıvan Universitetindən gedir. Bu dəfə çağdaş təhsil verilişində məhz bu universitetdən bəhs edəcəyik. Bizim rəhbərimizin bir hədəfi var hal-hazırda. Naxçıvan Universitetini dünya səviyyəli universitetlər sırasına çıxarmaq və eyni zamanda təhsilin keyfiyyətini şəffaf və əlçatan səviyyəyə qaldırmaqdır.